Salam, ilahi ziyafətdə bərabərik. Ümidvaram ki, həyatımızda qərar tutmuş böyük, gerçək ilahi ziyafətdə də qoşulmuşsunuz, bəhrələnirsiniz və ömrümüzdən keçən bu böyük ilahi fürsətdən bəhrələnirsiniz. Mən buna ümid edirəm, çünki qiymətli fürsətləri yaxalamaq, onları seçmək, ayırd etmək və maksimum faydalanmaq uzaq görən və ağıllı insanların tədbiridir. Mənə verilən fürsətdən mən də maksimum faydalanmaq istəyirəm və dərhal müzakirəmizə başlayacağım, söhbətimizə başlayacağım. Bilirsiniz ki, bizim proqramlarda elə bir əlavə, heç bir başqa bir şeylər olmaz. Biz yalnız söz danışırıq, sözdən. Söz də mən düşünürəm ki, elə ən gözəl, ən qiymətli, ən zinətli bir nəsnədir. Və bugünkü həmsöhbətlərimiz yazıcı Rövşən Abdullaoğlu və ilahiyyatçı Ceyhun Əliyev. Xoş gördük sizi. Ramazan ayınız mübarək olsun. İstərdim insan faktorun, insan barədə danışaq sizinlə. Madam ki, ilahiyyatçı və ilahiyyatçı, yazıcı, həm də psixoloqla bir aradayıq. Gəlin, bugünkü çox gür, çox intensiv informasiya selinin, qasırğasının müqabilində artıq yaralanmış, biraz da tənhalaşmış, biraz sıxıntıya düşmüş insandan danışaq. Necə bilirsiniz? Necə etməliyik? Axı, biz həqiqətən də böyük bir informasiya dəryasının içinə qərq olmuşuq. Artıq, belə deyək, hər şey informasiya ilə həll olunur. İstehlak məhsulları, istehsal məhsulları, yəni insanın gün ərzində anba-an milyonlarla informasiya təqdim olunur və biz böyük bir selin qarşısında dayanmışıq. Müvazinətimizi necə qoruyaq? Məsələ, lap konkretləşdirmək istəyirəm. Axı, bu informasiyaların hamısı da sağlam deyil. İnformasiya məkanında olan informasiyaların hamısı sağlamdır. Biz sağlam, qeyri-sağlam qida yiyəndə vücudumuz xəstələndiyi kimi, qeyri-sağlam informasiyada bizim beyin qidamız qeyri-sağlam olanda biz də zehniyyət körşalır, müəyyən problemlər yaşayırıq və insan, bax, bu problemlər üzərində danışır. Namiq Qoyam, maraqlı bir mövzu bəhs açmışsınız. Həqiqətən, bütün yaradılışın tacı insandır. Yəni, bütün hər bir şey insanın ətrafında fırlanır. Əgər biz təbiətə də baxsaq, görərik ki, təbiətdə bütün sistem elə qurulub ki, hamısı insanın rifahı və insanın kamilliyə getməsi üçün çox münasib bir şəraitdə hər bir şey formalaşıb. Yəni, elə bil, bu kainatı yaradan, bu əsəri çəkən insanı bu tablonun ortasında, mərkəzində qərar verib və bütün rəngləri, bütün orada olan obyektləri, bütün hər bir şeyi də, təbiətdə olan hər bir şeyi o mərkəzdə qərar tutmuş insana görə çəkib. Bunu hamı başa düşür, hamı dərk edir. Ancaq mühüm olan məsələ budur ki, bu insan deyəndə biz nə başa düşürük? İnsanın ehtiyacları, insanın zəruri qayğıları deyəndə bizlər bundan nə anlayırıq? Və hər şey də bu məsələyə dönür mənə görə. Əgər bu mövzu bir insana görə başqa bir formada həll olunsa, ondan sonraki addımlar da artıq dəyişəcək. Yox, birinə görə tamam başqa bir formada baxırsa insanın zəruri ehtiyaclarına, insan ümumiyyətlə tam maddi hissədən ibarət olan bir varlıqdır. Təbiətə yamaq kimi qeydirilmiş və müəyyən bir bioloji, bir təkamül formasında təsadüfən formalaşmış bir canlıdır, yoxsa bunun bir missiyası var, yoxsa heç bir missiyası yoxdur. Yəni, bu suallar çox mühüm bir mövzudur. Bu sualdan çıxış edərək insan artıq başlayır öz həyatını, baxışını, hər şeyini formalaşdırmağa. Elmlər də bunun üzərində qurulur. İstər humanitar elmlər olsun, istər sosioloji, bütün elmlər artıq bu məsələnin üzərində qurulur. Çox təəssüflər olsun ki, gözəl bir ifadə işlətdiniz. Müasir günümüzdəki insan zədələnmiş, yaralanmış bir insandır. Həqiqətən də o cürdür. Bu insanın başına gətirilən bütün bədbəxtliklər elə öz həqiqətini tanımamaqdan və özünə tamamilə yanlış bir formada baxmaqdan irəli gəlir. Öz zəruri ehtiyaclarını düzgün olmayan bir mövzularda görürsə, əgər bu insan, aydındır ki, zərərli qidalarla qidalanacaq və sonunda da qüsurlu bir fərd kimi formalaşacaq. Onun həyata baxışı da körşalacaq, zehniyyəti heç də düzgün çalışmayacaq. Nəticədə, əgər insan həyata düzgün
yanaşmasa, düzgün anlamasa, o zaman xoşbəxt ola bilməz. Çünki xoşbəxtlik bizim daha çox əldə etdiyimiz maddi nemətlərdə yox, bizim yanaşmamızda, bizim təfəkkürümüzdə formalaşmış bir nəsnədir. Yəni, əgər təfəkkürümüz, həqiqətən zihniyyətimiz körşalıbsa, xarab olubsa, biz xoşbəxtlikdən də uzaq düşəcəyik və bəlkə də elə bir şok yaşayırıq, diqqət edirsiniz mi? Məsələn, cinayətlərə baxır adam, bəzən adam inanmır. Niyə görə bir dünya miqyasında ana öz övladını öldürsün və ya övlad öz valideynlərinə qəsd etsin? Bax, çox qəribə cinayətlərin baxırıq, şəkli, forması çox eybəcərləşib, çox qəddarlaşıb, sanki bir qəlblərə, beyinlərə bir şiddət hakim olub, bir nifrət, çox qəribə bir mənzərə yaranıb. Və biz bir dəfə Ceyhun müəllimdən bu ayda söhbət elədi, elə intiharların dünya miqyasında sayının çoxalmağı və intihar hadisəsinin çox cavanlaşmağı da buna misaldır. Bir şok yaşayır sanki bəşər. Siz razısınızmı bu ilə? Yəni, biz informasiya, biz o təbiilikdən çox uzaqlaşdıq. Günümüzün insanı həqiqətən boz insandır. Yəni, baxmayaraq kütlənin içərisində də o tənhadır. Və məhəbbət kimi ülvi hisslərə möhtac olan bir insandır. Və deyərdim ki, müasir dövrdə maddi, texniki tərəfdə inkişaf eləmişik. Maddi tərəfdə rifah üçün çalışırıq. Maddi nöqteyi nəzərdən maddi ehtiyacların təmini, bunun üçün bizlər əlimizdən gələni edirik. Yəni, bütün düşüncəmiz, fikrimiz, hər bir şeyimiz müasir dövrün insanının yönəlib ancaq maddi rifaha, maddi ehtiyacların təmin olunmasına. Bu da o baxışa qayıdır. Çünki bir insan əgər özünü sırf maddi bir varlıq bilirsə, ehtiyaclarını da sırf maddi biləcək, həyatında da sırf maddi qaydalar üzərində quracaq və belə bir insan üçün əxlaqi dəyərlər artıq dəyərdən düşəcək. Əxlaqi dəyərlər, ülvi hisslər, bunlar hamısı qeyri-maddi anlayışlardır və qeyri-maddi həqiqətlərdir. Əgər mən insan özümü ancaq bir ət parçası bilirəmsə, hissimi, ülvi hisslərimi, mənəvi ehtiyaclarımı ancaq sinir sistemindən ibarət olan və orada gedən proseslərin təzahürü kimi mən dəyərləndirirəmsə, aydındır ki, sonu gəlib bu vəziyyətə çıxmalıdır. Tənhalıqdan əziyyət çəkmə də və intiharlar, cinayətlərin artması. Bütün bunlar hamısı o yanlış baxış tərzidir, yanlış addımlardır, hamısı ondan qaynaqlanır. Və günümüzdə belə bir anlayış var. Başımı çiyninə qoyub ağlayacağım bir insan yoxdur. Həqiqətən də insan o hissi məxsusən də indi bizlər az çox bir İslami və milli mənəvi dəyərləri qoruyan bir ölkə olaraq mümkündür ki, müəyyən qədər haradasa bəzi dəyərləri bizlər qorumuşuq. Ancaq qərb modelinə bizlər baxanda həqiqətən çiyinlərini qoyub ağlayacaqları və mənəvi ehtiyaclarını kimdənsə alacaqları bir şəxs və yaxud da hansısa bir məlumatlar, bu şeylər yoxdur. Bu da mən deyərdim ki, həqiqətən çox mühüm olan bir mövzudur. Dinə bizlər yönələndə sevgidən çox danışılıb. Yəni, bu da çox maraqlı olan bir məqamdır. Bəzən bu da bizim ola bilsin dinə yanlış bir yanaşmamızdan irəli gəlir. İnsanlar elə bilir ki, daha çox Allah qorxusundan dində danışılıb. Quran-Kərim ayələrində hətta Allahdan qorxun kimi tərcümə olunan ayələrin, ifadələrin bizlər əslində baxanda orada görürük ki, qorxudan yox, tamam başqa anlayışlardan danışıb. Yəni, dində Allahdan qorx, Allahı bədheybət bir varlıq kimi təqdim etmə formatı heç bir müqəddəs kitabda elə bir yanaşma yoxdur. Sevgi aşılı yəni. Sevgidən, məhəbbətdən. Yəni, bu sevgi, məhəbbət bütün destruktiv, məhvedici hisslərin üzərində dominant olan, cəmiyyəti qoruyan, fərdi şəxsiyyətin parçalanmasından qoruya biləcək, cəmiyyəti birləşdirəcək ən mühüm mənəvi bazadır. Dinimiz bunun üzərində hər şeyi qurub. Bu müqəddəs ay da, ibadətlər də, dində olan qadağalar belə, dində olan vacib əməllər belə hamısı qayıdır bu sevginin üzərinə. Mən bir maraqlı bir məqamı istəyirəm burada qeyd edeyim. İslam Peyğəmbəri Həzrəti Davuddan belə bir Allahla olan bir diyaloqunu nəql eləyir. Deyir ki, Allah Taala Həzrəti Davuda buyurur ki, ey Davud, məni sev və məni insanların gözündə sevimli et. Həzrəti Davud deyir, səni sevim, bunu anlayıram. Ancaq mən səni insanların gözündə necə sevimli edim? Bu məqam da çox mühümdür. Yəni, İnsanlar elə-elə ki, məni sevsin. Qeyd eləmir ki, insanlar məndən qorxsun, məndən çəkinsin. Deyir, insanlar məni sevsin və mənim məhəbbətim onların qəlbinə daxil olsun. Soruşur ki, bəs mən bunu necə edim? Qeyd eləyir ki, mənim onlara verdiyim neymətləri, mənim onlara necə qayğıkeş olduğumu onları xatırlat.
Yəni bu bizim psixologiyada olan fundamental bir tendensiyadır. Kim ki bizə qarşı mülayimdir, mehribandır, bizə qarşı böyük sonsuz nemətləri var, biz ona qarşı təbii olaraq içimizdə bir sevgi yaranır. Əgər Qurani-Kərimə biz diqqət eləsək, bütün qövmlərə, bütün tayfalara, bütün fərdlərə Qurani-Kərim bu cür yanaşır. Mənim sizə olan neymətimi xatırlayın. Hətta günahkar bir tayfalara belə deyir, mənim sizə olan neymətimi xatırla. Yəni siz ki mənə qarşı çıxırsınız, mən sizə sonsuz bir rəhmət və mərhəmətliyəm. Mən sizə bu sevgi oyadıcı bir mesajdır. Bu sevgi oyadıcı, bəli, qorxu yox, sevgi oyadıcı mesajdır ki, mənim neymətlərimi xatırla. Suyu içirsən, hava udursan, bütün bu nemətlər istər-istəməz insanın qəlbində, bəndənin qəlbində Allaha bir sevgi oyatmalıdır. Rövşən, maraqlı bir məqam vurğuladınız ki, insan iki tərkiblidir, cisim və ruh. Amma biz çox zaman cismə daha çox qayğı ayırdıq. Cismin qayğısını daha çox çəkdik və ruh yalnızlaşdı. Amma biz unutmuşuq ki, bir insanın səadəti, huzuru onun bu iki tərkibinin harmonik inkişafındadır. Belədir mi? Namiq müəllim, çox aktual mövzuya toxunmuşsunuz. Rövşən müəllim, təşəkkür edirəm dəyərli fikirlərinə görə. Ümumiyyətlə, bayaq sualınızda bir məqama toxundunuz, mənim çox diqqətimi çəkdi. Bu qədər məlumat, informasiya axını var hər bir insanın üzərinə. Və fərd olaraq heç bir insan ətrafda gedən proseslərdən kənarda qala bilmir. İstər-istəməz mənfi və müsbət tendensiyalar insanın həyatına, onun gündəlik həyatına təsir eləyir. Yaxşı, bunda onda sual çıxır ortalığa. Mənfi informasiyalar, müsbət informasiyalar, əxlaqi, qeyri-əxlaqi və digər kateqoriyaları bölə bilərik. Bu qədər proseslərin içində insan öz insaniyyətini necə qorumalıdır? Burada artıq insanın özünü tərbiyə məsələsinə mən çox diqqət eləyirəm. Yəni, insanda mənəvi süzgəclər yaranmalıdır. Rövşən müəllim, belə dedim, sözünə qüvvət olaraq. Əgər insanın daxilində sırf heyvani instinktlərdən ibarət bir varlıqdan söhbət gedirsə və hər hansısa bir mənəvi süzgəc yoxdursa, onun cəmiyyətdə, dünyada, ailədə hansısa yer tutması, inkişaf eləməsi, gələcəyə doğru bir müsbət tendensiya göstərməsi mümkün deyil. Çünki bu adamın beynində, həyatında hansısa süzgəc yoxdur. Siz bunu, necə deyim, istəyirsiniz təhqir eləyin, istəyirsiniz tərif eləyin, bu adam üçün heç bir fərq yoxdur. Hətta Rövşən müəllim kitablarının birində nihilizm məsələsinə toxunmuşdur. Yəni, bu bir növ ona da bənzəyir, bəlkə də Rövşən müəllim. Bu, onu göstərir ki, əslində dünyada gedən proseslər çərçivəsində insanların bu dərəcədə dalana dirənməyin səbəbi odur ki, insanlar ruhu unudublar. İnsanlar o qədər maddi tələbata yönəliblər ki. Baxın, maddi tələbat deyəndə biz heyvani bütün tələbatların hamısı insanda var. Amma bir haşiyyəni deyim ki, Allah nə gözəl Allahdır ki, sanki bizim unutqan, bu da bizi o yaradıb, bizim unutqanlığımızı da, bizim hər şeydən xəbəri var və elə bir hökm qoyub ki, o bizim həqiqətən gələcək və ildə bir dəfə bizim ruhumuzda məlum o terapiyanı edəcək, müəyyən səhman yaradacaq, məlhəm qoyacaq və bizə bir yeni bir dirçəliş verib gedəcək. Çox maraqlıdır ki, İslam dinində olan tövbə mexanizmi elə bir xüsusiyyətə malikdir ki, nə qədər dərinə batırsınızsa batın, o sizi çıxarmaq gücünə malikdir. Bu, Allahın mərhəmətinin tərəfidir. Yəni, Allah bizə o qapını və mərhəmətini və mərhəmətinin tərəfidir ki, Allah bizə o qapını həmişə açıq qoyub. Və istənilən insan nə qədər batırsa batsın, o qapının açıq olduğuna, təbii ki, ölüm anı istisna olmaqla ümidlə baxır. Amma bilirsinizmi, bəzən elə nöqtələrdə insan o dərəcədə o Qurani-Kərimin təbirlə əsfələ səhfilin, yəni ən o qədər dərin bir uçuruma düşür ki, o uçurumdan çıxmaq çox çətin olur, psixoloji baxımından çox çətin olur. Bunların hamısının yenə də mərkəzində, mən yenə də onu qeyd eləmək istəyirəm, insan faktoru və insanın daxilindəki mənəvi süzgəclər durur. Mənəvi süzgəclərdən biri nədir? Əxlaq. Biri nədir? Dini dəyərlər. Biri nədir? Ailə dəyərləri. Siz əgər əxlaqi dəyərlərə sahib deyilsinizsə, sizin üçün hər hansısa bir əxlaqsızlıq adi hal kimi görünə bilər. Məsələn, heyvanlar geyim geyinməyə meyilli deyirlər. Onlar üçün əhəmiyyətli deyil paltar geyinmək. Çünki onlarda elə bir süzgəc yoxdur. Və biz bugün çox təəssüf ki, dünya kontekstindən baxanda görürük ki, insanlıqda müəyyən mənada heyvani hisslərin, insani hisslərin üzərinə çıxdığı bir tendensiya yaranır. Yəni, sırf olaraq yemək, içmək, cinsi tələbat və digər bu kimi heyvani hisslər
ön plana bunların çıxıb. Bunların da doğurduğu başqa şeylər, ön plana istismar, və onların yan təsirləri, işgəncə və s. və s. Bunlar hamısı heyvan işlərdir. Bunlarda mərhəmət, sevgi, Rövşən müəllim dediyi kimi, doğruluq, həmrəylik və digər hər hansısa bir pozitiv hisslər yoxdur. Bunlar da artıq unutqanlıq olduqca insan biraz da belə bir atalarımızın bir misalı var deyib, gözdən uzaq olan könüldən uzaq olar kimi. Biz vərdişlərdən də uzaqlaşdıqca, tutaq ki, biz sevgidən uzaqlaşdıqca artıq sevgi bizim üçün yadlaşır. Sonradan biz insanlara sevgi ilə baxa bilmirik. Biz mərhəmətdən uzaqlaşdıqca artıq mərhəməti unutmağa başlayırıq. Yardımsevərlikdən uzaqlaşırıq, sonra yardım eləməyi unuduruq. Ümumiyyətlə, yardım eləmək nədir deyə yadlaşır bizə yardım eləmək, kiməsə yardım elə. Və nə gözəl ki, bizim həyatımızdan keçən bu fürsət bütün bu dəyərlərə bir yeni yenidən bir dirçəliş verir, xatırladır. Əlbəttə, yenidən bir diriliş. Bir təkan verir. İndi bir məsələ var, Cəmil müəllim, Rövşən müəllim. Bu ki, informasiya güclü sel axın gəlir, biz seçim eləyə bilmirik. Siz deyirsiniz ki, mənəvi dəyərlər müəyyən süzgəc olmalıdır ki, biz onu düzgün qəbul eləyək. Məsələn, çürük meyvəni heç kim götürüb yeməz. Hamı sağlamını istəyir. Vaxtı keçmiş şoru heç kim marketdən almır. Çünki hamı istəyir ki, sağlam qıda gedir. İndi biz sürətli axını, informasiya axını bizə üz tutubsa, Rövşən müəllim, o informasiya axının sürəti bizim seçim ehtimalımızı sıfıra indirir. Biz məcbur olub o güclü küləhin qarşısında dayanan kimi o informasiyanı qəbul edirik. Və bizim, istər-istəməz bizim zehnimizdə öz təsirini qoyur. Biz seçə bilmirik, nəyi götürək, nəyi yox. Necə etməlidir gənclərimiz ki, bu informasiya selinin, qasırğasının müqabilində düzgün seçim etsin, düzgün qidalansın? İnformasiyanın hamısından özümüzü blok eləmək mümkün deyil. Mənfi və müsbət informasiya olaraq bir bölgə aparmalıyıq və mənfiləri ümumiyyətlə kökündən bağlamalıq. Çünki bizim vaxtımız o qədər çox deyil ki, hər gələn informasiyanı qəbul edək və beynimizdə onu həzm eləyək, araşdıraq. Yəni, bəzi mənbələr var ki, o mənbələrin elə ilk başdan qabağını bağlamaq lazımdır. Məşhur Amerikan psixoloqu var, Philip Rice. Bu, yeniyetmələrin psixologiyası və psixoloji inkişafı üzərində araşdırma aparmış çox belə zəngin təcrübəli psixoloqlardandır. Onun maraqlı bir yanaşması var. Qeyd edilir ki, insanlar inkişaf mərhələsinin elə bir vaxt anına çatırlar ki, yeniyetmələr. Onların beynində, düşüncələrində pis, yaxşı və bu bölgünün necə ayırım bir modeli başlayır formalaşmağa. O çox uşaqlar üçün mühüm bir məqamdır. Həmən vaxtı insan beynində müəyyən qaydalar formalaşır ki, o qaydalarla başlayır ətrafa baxmağa, valideynlərinə baxmağa, cəmiyyətdə olan bütün bunun rabitələrinə, dostlarla ünsiyyətinə, hər şeyə başlayır o cür baxmağa. Həmən vaxt, həmən məqam çox mühümdür. Bizlər məxsusən yeniyetmələrimiz üzərində çalışmalıyıq ki, onların elə bir bünövrəsini, düşüncə bünövrələrini quraq ki, sonradan cəmiyyətdə o informasiya axınının qarşısında bunlar o selə, axına ram olub sellə axmasınlar. Əksinə müqavimət göstərsinlər. Həm müqavimət göstərsinlər, necə müqavimət aparmaq lazımdır, hansı informasiyanı qəbul etmək lazımdır, hansı yanlış informasiya, bunu bunlar həzm eləməli, bunları bilməlidir. Əgər bu olmasa, Qərbdə belə bir yanaşma var, uşaq tərbiyəsi ilə əlaqəli. Onlar deyilər ki, uşağı azad buraxmaq lazımdır. Yəni, rahat bir şəkildə burax, heç bir ona bir fikir demə. Bu, qoy öz yolunu, özü seçsin. Əslində, bu yanlış bir məsələdir. Baxın, bu həm dünya hüquq sistemində var, həm İslam hüquq sistemində var. Uşaqların bir yaşa qədər onların himayəsini valideynləri öz üzərinə götürür. Həm dünya hüquq sistemi bu formatı qəbul edir, həm dini hüquq sistemi. Yaxşı, bunu niyə qəbul edirlər? Deməli, uşaqlar bir yaşa qədər özü üçün pis və yaxşını seçmə xüsusiyyətinə dərk etmirlər bunu. Bunun deməli, himayəsini bütün hüquq sistemləri tapşırırlar elə bir şəxsə ki, onun gəlirini, çıxarını, xeyrini, şərini daha düzgün seçə bilirlər. Buna yəni sevgisi olan ən yaxın adamı. Hətta valideyn bəzən hüquq övlad hüququndan məhrum olur. Ona görə ki, o valideynlər ki, uşağının gələcəyini düzgün təyin eləyə bilmirlər və onu götürür, elə bir şəxsə tapşırır ki, o şəxs bunun üçün düzgün seçim elə bilsin. Deməli, bu normal bir şeydir ki, biz öz övladlarımıza dünya görüşünün düzgün formalaşması üçün bizlər öz təcrübəmizdən onlarla bölüşək və onlarla paylaşaq.
İslamın ən gözəl yanaşmalarından biri budur ki, ailə daxili münasibətlərə həddindən artıq dəyər verir. İslamın gözəl yanaşmalarından biri də odur ki, ailədə həm atanın, ananın, övladın, hətta övlad arasında da bir bölgə aparıb, qız övladı, oğlan övladı, hər birinin psixoloji, fizioloji xüsusiyyətlərinə görə haqlarını, hüquqlarını, yerini gözəl bir şəkildə bəyan edib. Və nəticədə də həm bütün ailə üzvlərinə bu haqlarını, bu hüquqlarını başa salır və anladır ki, məsələn, atanın yeri burdadır, burdan o tərəfə həddi aşa bilməz, baxmayaraq ki, evdə böyük hüquq və nüfuza malikdir. Eyni zamanda atanın hüququnu və nüfuzunu da İslam ailədə təbii ki, təsdiqləyir. Və eyni zamanda övladın da öz yerini, hətta İslamda övladla məşvələtləş deyilən bir anlayış da var. Müasir dövrdə uşaq tərbiyəsində bunu çox önəmli bir faktor bilirlər. Uşaqla məşvələtləşəndə, məşvələt edəndə hansı bir mövzu barəsində uşaqda öz şəxsiyyətinə hörmət edilib, artıq mən dəyərli bir şəxsəm, belə bir fikir formalaşır və müstəqil həyata uşaq artıq ilk qədəmlərini başlayır qoymağa. Özündə cürət yaranır ki, mən də bir qərar deyə bilərəm, mənim fikrimdə həll edici ola bilər. Şəxsiyyət kimi formalaşmağın bir müqəddiməsi, bəli, elə. Dinimizin bu yanaşması çox gözəldir. Belə deyil ki, İslam övladı müstəqilliyini əlindən alır, himayəni tamamilə verir ata-anaya və hətta güya ki, uşaqların yerinə belə bunlar başlayırlar qərarlar verməyə. Xeyr, İslamın yanaşmasına görə atanın, ananın evdə bir nüfuzu var, uşaq tərbiyəsinə məsuliyyət daşıyırlar və eyni zamanda da uşaqların yeri var. Hətta bir hədisdə qeyd olunur ki, dinimizdə övladın ata-anaya qarşı çıxması çox böyük qınanılmış bir əməldir. Hətta ən böyük günahlardan belə sayılır. Ancaq onunla belə İslam deyir ki, qınayır o ata-ananı ki, övladın onların üzünə ağ olmalarına gətirəcək hərəkətlər ediblər. Yəni, deməli, ata-ananın tamlığı ilə bir diktatura rejimi ilə ailəni idarə etməsini dəstəkləmir. Deyir, böyük nüfuza maliksən. Ancaq elə eləmə ki, elə addımlar atma ki, uşaq səhərsi günü sənin üzvə qayıtsın. Əgər qayıtmağına səbəb olan hərəkət eləsən, sən də məsulsan onun bu hərəkətinə, bu günahına sən də şəriksən. Bu, İslami yanaşmadır. Yəni, bir tərəfi götürüb, digər tərəfi unutmur. Hər iki tərəfi xüsusiyyətlərini nəzərə alır. O, ailədə də belə bir model var. Kişinin, kişini bir daha haqqı qadına, belə deyə, ailənin özündə kişini bir rəis kimi təqdim edir, əsas səlahiyyət sahibi kimi, administrativ rəhbərlik kimi, qadın isə bir məhəbbət mənbəyi kimi. Qadının kişiyə itayət etməyi çox önəmlidir. Sanki bu iki nəfəri bir araya gətirməklə qadın kişiyə itayət eləyəcək, kamala çatmağı üçün kişi isə bu itayətdən sui-istifadə edib öz səlahiyyətlərini həddini aşmamalıdır qadına olan münasibətində. Yəni, bu, elə bayaq siz dediyiniz kimi, ailə modelində də özünü doğruldur ki, iki nəfər bir arada olanda mütləq o hədlər qorunmalıdır. Və eyni zamanda da İslam uşaq böyüyəndən sonra da buna o mənəvi bağlardan azad olma haqqını vermir. Yəni, bu insanlar səni boya başa çatdırıblar. Sənin ailədə bir olan bacın var, qardaşın var, qohumların var. İslam insanı çəkilsin kənara, özü istədiyi kimi yaşasın. Bu cür haqqı əslində düzgün bir haqq hesab etmir və bu haqqı o insanı tanımır. İslamın yanaşması bu cürdür. Sən nə qədər İctimai dərəcən yuxarı olsa da, nə qədər imkanlı olsan da, nə olsan da sən yenə də bu ata-ananın övladısan, onların haqqı heç bir zaman ödəyə bilməzsən və onların sən minnət borcu üzərində olmalıdır və heç vaxt onları unutmamalısan. Bu haqq eyni zamanda qohumlara qarşıdır, bacı-qardaşa qarşıdır və bu rabitənin qırılmasına qətir-rəhim deyilən bizdə bir anlayış var İslam hüquq sistemində. Qohumluq rabitələrinin pozulması. Birinci dərəcəli qohumlar, valideynlər, sonra ikinci dərəcəli qohumlar. Onlarla rabitə insan dünyadan gedənə qədər bərqərardır və o rabitəni qırmaq olmaz. İslamın yanaşması bu cürdür. Hətta sən müstəqil olsan belə, böyüsən də, öz ailən olsa da belə, yenə də bu haqqı sənin üzərində getmir. Hətta ata-ana, əgər bir müddətdən sonra öz dolanışıqlarını maddi nöqtəyi nəzərdən keçindirə bilməsələr, artıq övladın boynunda haqqdır ki, onların dolanışığını, güzəranını təmin eləmək üçün onlara yardım eləsin. Bu, dinimizdə vacib olan yardımdır. Necə ki,
kişinin boynunda öz övladlarının, xanımının dolanışığını təmin eləmək boynunda haqdırsa, ata-ananın dolanışığını təmin eləmək də böyük bir haqdır. Ancaq biz baxanda müqabilində durmuş bəzi modellərə baxanda, ailə formatına bir yanaşmalara baxanda, əsasən də qərb sistemində onlarda bu cür ülvi hisslər, bu cür rabitələr, belə bir haqlardan bunlar danışılmır. Düzdür, yaxşı olar bunu eləsin, eləsə cəmiyyət bu cür insanı alqışlayar, ancaq bu sistemi belə deyim də, qüvvətləndirən, buna vadar edən bir mexanizm yoxdur. Nə hüquq bunu tənzimləyir, nə də ki dinlərindən və yaxud da mənəvi dəyərlərindən gələn bir məcburiyyət yoxdur. Bu olmadığı müddətdə uşaq artıq tamamilə azad, rahat, heç bir bağlara tabi olmayan bir müstəqil bir şəxs kimi böyüyür və əslində də buna həqiqətən müstəqillik demək olarsa. İslamın yanaşması bu cürdür. Müstəqilsən bəzi mərhələlərdə, ancaq müstəqillik haqların aradan aparılmağına, kiminsə mənəvi dəyərlərin aradan getirməyinə gətirib çıxardılmamalıdır. Ramazan müqəddəs bir aydayıq. Bu ayın biz bütün orada olan qaydalarına diqqət eləsək, yönəlir hamısı insanın 11 ayda unutduğu dəyərləri sanki bir dənə təkrarlayır ki, bax, qayıt sən insansan. Yenidən diriliş. Yenidən diriliş, çox gözəl vurğuladı. Yenidən doğrudan diriliş bir. Bu bir ayda, Cəmil müəllim qəşəng orada bir söz nedir? İnsan bəzən mənəvi dəyərləri icra eləmədiyindən artıq o dəyərsiz yaşamağa vərdiş eləyir. Adiləşir. Bu bir adiləşir. Bu bir ayda bizi qaytarır ki, sən insansan. Bəsdir bir sırf maddi heyvan həyat tərzi ilə yaşadı. Biraz qayıt özvə, biraz mənəvi dəyərlərə bağlan, unutduğun dəyərlərə, unutduğun mənəvi haqlara, bütün bu şeylərə başda dəyər verməyə, bir ay insani hisslərlə başda yaşamağa. Və bu müqəddəs ayda ən çox vurğulanan amillərdən biri maddi ehtiyaclardan uzaqlaşmaqdır. Ən böyük bizim maddi və bütün yaradılış, bütün sistem hamı dönür maddi ehtiyacların təmin olunmasının üzərində. Bu bir ayda biz bu maddi ehtiyaclara göz yumuruq. Bu bir ayda biz ancaq gündə iki dəfə yeməyə mükəlləf edilmişik. Bir səhər, bir də axşam. Bizim həm vaxtımız boş qalır. O xronofaqlardan bizlər artıq uzaqlaşırıq. O zamanı yeyən, vaxtı iflic eləyən amillərdən uzaqlaşırıq. Və ac qaldığımıza görə o tam düşüncəmiz, fikrimiz artıq, yəni bir növ bu müqəddəs ay bizə deyir ki, rahat ol. Yəni axşama qədər rahat ol, artıq yemək barədə düşünmə, içmək barədə düşünmə. Beyni də məsuliyyətdən müəyyən olur. Bütün hər bir şeyi biraz özüm, insan məşğuliyyətdən, bu düşüncədən uzaqlaşanda başlayır artıq əsl o mənəvi ehtiyaclarının səsini eşitməyə. Həmişə o mənəvi ehtiyaclar nəsə bizə içimizdən bir sözlər deyir. Ancaq bizlər o qədər problemlərin içindəyik, o qədər süni ehtiyacları qabardılmış bir mühitdə yaşayırıq ki, biz o səsləri eşitmirik. Bu bir ay ərzində bütün o maddi və süni ehtiyacları qoyuruq kənara və zəif eşidilən o səsi artıq biz üçün eşidilən olur. Başlayırıq onları dinləməyə, görürük ki, ha, doğrudan mənim filan ehtiyacım var. Baxıb görür, bu bir ay bizə deyir ki, unutduğun qohumları yadıva sal, ailə iftar ətrafında, bir qohumlar bir süfrə ətrafında cəm eləsin, kasıbları unutma, ac olanlar var. İnsan acıları daha yaxşı hiss eləyir, çünki özü də acıdır. Bu isti yay günlərində susuzluğun və acılığın o dəhşətini daha yaxşı hiss eləyir və artıq acılar barəsində başlayır çox düşünməyə. Tox olan bir insana, kasıb bir insan gəlib yaxınlaşanda deyəndə ki, mən acam, mənə bir qarın çörək pulu ver. Bu insan onu tamlığı ilə anlamır. Düşünür ki, bunun bir 40 qəpik pulu yoxdur ki, gedib bir çörək alsın. Bu onu anlamır. Ancaq özü ac olanda, o hissləri yaşayanda sanki onlarla eyniləşir. Thomas Nagel'in analitik filosoflardan biridir, müasir dövrümüzün filosoflarından da onun gözəl bir məqaləsi var. Yarası olmaq necə bir şeydir? Bu mexanizm əsas bir fəlsəfədə mühüm olan bir mövzu var. Ondan əlaqə gəldi. Ancaq orada bir mənəvi bir çıxarışlar da var. O da ondan ibarətdir ki, filosof orada belə bir fikir irəli sürür. Deyir, biz nə etsək də bu yarasanın nə hiss etdiyini, nə düşündüyünü heç vaxt təsəvvür eləyə bilmərik. Hətta qaranlıq bir mağaraya gedək. Baş aşağı orada başlayaq, sallanaq, bütün gecəni orada qalaq. Biz yenə də bu yarasa nədir, yarasanın ehtiyacı, bunu biz anlaya bilməyəcəyik. Çünki bizim aramızda nə qədər böyük bir uçurum var, nə qədər fərq böyük var, bir fərq var. Cəmiyyətdə bu dərəcədə fərqləm. Növlər arasında fərq kimi, cəmiyyətin fərdləri arasında, eyni növün fərdləridir, bu o cür fərd yaranır. Bir-birini anlamır. Ancaq bu müqəddəs ayda inanc məcbur eləyir ki, o cür insanlar da belə, yəni bütün o izolə, o bariyerlər qırılsın,
o aclıq məqamında artıq başlayır o fəqirləri, o şeylər. Yəni yarasa sindromu aradan götürülür, fərdlər hamısı eyniləşir. Bu müqəddəs ay bizim üçün həqiqətən belə böyük bir fürsət verir. Rövşən müəllim, siz həm də psixoloqsuz. Psixologiya təhsiliniz də var. Və maraqlıdır, psixologiya elmi də son 200 il ərzində insan ruhu predmet olaraq tədqiq eləməkdədir və mən eşitdiyimə görə psixoloqlardan da mütaliəm əsasında psixologiya müəyyən qədər gedir və bu elm kimi müəyyən yerdə artıq dalana dirənir və artıq ona din işıq salmasa o yəni irəli gedə bilmir, belə deyək. Yəni bizə ruhumuzu tanıdan dindir, bəlli miqdarda tanıdıq, çox tanıtmayıb, çünki insan ağlı bugün biz dünyada var ikən, bugün bizim sahib olduğumuz ağlın dərkinin ötəsindədir, ruhun biz heç bir, düzdür, bəzi sızıltılarını bilərik, bəzi istəklərini duyarıq, lap dərindəki istəklərdən xəbərimiz var. O qəribə ruhun bir xüsusiyyəti də var ki, o lap dərindəki istəklərini üzə çıxartdıqca onlar bəzən təhrif olur. Məsələn, biz əbədiyyət istəyirik, amma onu çaşırıq, bu dünyada istəyirik. Tutaq ki, biz hansısa bir gözəl, kamil bir gözəllik istəyirik, onu biz harda lazım olan ünvanda yox, bu dünyada axtarmağa, əldə etməyə çalışırıq və s. Yəni, demək istəyirəm, bir psixoloq kimi sizin də fikrinizi bilmək istəyirəm ki, nədir bu çarəsi? Daha çox biz dinin tövsiyə, dinin hökmlərinin gözəlliklərindən danışdıq ki, amma əslində biz yaralı insanın müalicəsi üçün, bəlkə də siz elə bunu dediniz ki, yəni dinin hökmlərinin arasında insan öz yaralarına mərhəm eləyə bilər. Belə mi anladım mən sizi? Psixologiyanın bu barədə fikri nədir? Müasir psixologiya artıq çoxdan bunu anlayıb ki, elə bir yerə gəlib çıxıblar ki, artıq bir çox məsələlərin həllində bütün alternativ yollar heç biri fayda vermir. Artıq elə bir yerlər var ki, orada yəni psixologiyanın özü bütün təcrübi elmlər kimi ancaq ya şəxsi, ya da ki, ictimai və yaxud da müxtəlif formalı testlərin, təcrübələrin üzərində qurulur. Ancaq təcrübənin əli qolu bağlıdır. Bir çox elmlərdən də o istinad etməlidir. Psixologiya biraz da fokus kimi bir elmdir. Yəni orada bir çox elmlər öz əksini tapmalıdır. Çünki məsələ insan ruhundan gedir, o sirli cövhərdən gedir. Ancaq sırf hansı elmdən, bəzi elmlər düzdür, bəzi elmlərin müqəddiməsidir. Bütün elmlərdən istifadə eləsə də, psixologiyada bəzi problemlər var ki, onu sırf, belə deyim, ənənəvi psixoloji yanaşmalarla bunu həll eləmək olmur. Bir çox fobiyalar var, bir çox komplekslər var ki, onların həllində standart yanaşmalar həqiqətən effektsizdir. Və həmçinin bir psixoloqun ən mühüm ümdə vəzifələrindən biri də cəmiyyətdə yaralı olan o insanın dərdlərini hansısa məlhəm eləməkdir və daha çox da onu mənəvi tərəfdən müalicə eləməkdir. Erik Fromm-un mühüm bir yanaşması var. O deyir ki, psixoloq əslində ruhaninin, ilahiyyatçının gördüyü işi görür. Sadəcə olaraq ilahiyyatçı onun adını ruh qoyur, ruhun müalicəsi qoyur. Biz onu psixika və psixikanın terapiyası anlayırıq. Mahiyyətdə ikimiz də eyni mövzu ətrafında fırlanırıq və onu müalicə eləməyə çalışırıq. Sadəcə olaraq hərəsi bir tərəfdən. Və sonra belə bir qeyd vurur ki, yəni yaxşı olmazmı ki, bu ilahiyyatçı ilə bu psixoloqlar öz güclərini birləşdirsinlər və insanlığın yaşı qədər yaşı olan bu ilahiyyatdan və bu dini elmlərdən bunlar bəhrələnsinlər. Çünki psixologiya 19-cu əsrin ikinci yarısında formalaşmış, fəlsəfədən ayrılıb, müstəqilləşmiş bir elmdirsə, ancaq dini yaşın, dini təcrübənin, biz görürük ki, ilk insan populyasiyası olandan din olub. İlk insan eyni zamanda da ilk peyğəmbər olub. Yəni, bir insan olsun, ikinci insan din onun vasitəsi ilə gəlsin, belə olmayıb. Yəni, bir insan, ilk insan da peyğəmbər olub. Əslində, dini aspektdən, Namiq müəllim, baxın, Rövşən müəllim sözünə qiymət vermək istəyirəm, yəni dəstək mənasında. Biz əgər dini dəyərləri sırf mənbəyinə uyğun, lazımi şəkildə yaşadığımız təqdirdə psixoloji travmaların olma ehtimalı da azalır. Məsələn, dini mənəvi dəyərlərə köklənmiş insanın intihara yönəlmə ehtimalı hansısa dini mənəvi dəyərlərdən uzaq olan insanın intihara yönəlmə ehtimalından qat-qat aşağıdır. Nəyə görə? Çünki bir insan Allahın intiharı nə qədər mənfi qəbul etdiyini, dərk etdiyi anda, eyni zamanda bu həyatın imtihan olduğunu dərk etdiyi təqdirdə
davamlı bir ahirət həyatına inancı olduğu təqdirdə həyatda nə qədər çətin situasiya olur olsun, intihara yönəlmir. Amma bu din formada da yox. Elə özü onu mənəvi dəyərlərə bəli, bağlanmış amma insan mənəvi o qədər xoşbəxt və o qədər ləzzətli bir həyat yaşayır, ki, o heç zaman o həyatı qıymaz. Amma dini mənəvi dəyərlərdən uzaq insanlar daha əbədi ləzzətli həyatı həsrətindədir. Bəli. Bilir ki, keçid də intiharda deyil. Təbii əcəllə ölüm gəlməlidir, aparmalıdır. Bu gün məsələn nümunə götürürük. Bəzən kiçik bir bu yaxınlarda qəbul imtahanları ilə bağlı məsələn, qəbul imtahanından uğur qazanmayan bir abituriyent intihara yönəlir. Bu artıq onu göstərir ki, uşağın psixoloji və mənəvi vəziyyəti sağlam olmayıb ki, bu adam ilk uğursuzluqda, yəni onun psixologiyada uğursuzluq fenomenidir də, hansısa fərq etməz. Bir imtahandan uğursuz şəkildə çıxdığı halda intihara yönəlib. Əgər mənəvi baxımdan zəngin və mənəvi baxımdan hazırlıqlı olsa bir insan, bu fenomenə yönəlməz. Deməli, bir insan fiziki hazırlığı ilə yanaşı, məsələn, fiziki dedikdə biz idman, qidalanma və digər tərəfləri nəzərdə tutuqsa, mənəvi hazırlığı da önəmli nöqtəyə gətirməliyik. Biz bəzən övladlarımızı fiziki şəkildə idmana get, yönləndiririk, repetitor tuturuq, tədrislə məşğul oluruq, uşağın qidalandırıq, yaxşı geyim alırıq və özümüzü vəzifəmizi icra etmiş sayırıq. Ki, biz bu uşağı geyindirdik, biz bu uşağı yedirtdik, biz bu uşağı ən yaxşı repetitor tutduq, biz bu uşağın təhsilini həll elədik, biz bir valideyn kimi öz borcumuzdan çıxmış sayılırıq. Bu uşağın mənəvi vəziyyəti bizim üçün demək olar ki, 10-cu, bəlkə də 100-cü yerdədir. Bu uşağın ruh halı, bu uşağın durumu, bu uşağın gündəlik qayğıları, daxili təlatümləri bizə heç düşündürmür. Siz diqqət edirsinizmi? Bir valideyn bugün statistik orta valideyn uşağını yedirirsə, geyindirirsə və təhsillə təmin edirsə, öz vəzifəsini icra etmiş sayılır. Sadəcə bir təchizatçı rolunda. Amma bizim dinimiz belə baxmıraq. Bizim dinimiz valideyn övlad münasibətlərini Quran-ı Kərimin bu qədər diri tutmasının səbəbi nədir? Çünki bu bağ qopduğu anda intihar olur. Bu bağ qopduğu anda uşaq uçuruma yiyələnir. Şərq insanı ilə qərb insanının fərqi ondan ibarətdir ki, şərq insanının genetik kodlarında ailə bağları çox güclüdür. Biz bir azərbaycanlı olaraq qərb insanının övlada münasibətini dərk etmədə çətinlik çəkirik. Deyirik, bunlar necə olur ki, övlad dünyaya gəlir, 18 yaşından sonra buraxırlar onu təbiətin qoynuna ki, o insan özü necə yaşayır, yaşasın. Lap erkən. Lap erkən. Amma bir şərq insanı və azərbaycanlı üçün bu çətindir. Bu bağlar bugün, biz bu bağları da maddi müstəviyə çəkdiyimiz müddətdə ki, mən uşağımı geyindirdim, yedirtdim, içirtdim və ona təhsil verdim, məsələ bitdi. Bu maddi müstəvidir. Burada mənəviyyat yoxdur. Uşaq geyinə bilər, amma o geyimin içindəki varlıq nə hiss eləyir? Biz bəzən bir uşağı, sən mütləq həkim olmalısan deyə bir dalana diririk. Uşaq mühəndis olmaq istəyir və gedib həkim də ola bilmir. Zatən atasının və anasının bu qədər psixoloji təsiri altında çıxış yolu görməyələr intihara yönəlir. Biz uşağı bəzən sərbəstlik verməyi geyimdə axtarırıq. Biz uşağı bəzən sərbəstlik verməyi yeməyində axtarırıq. Halbuki geyim və yeməkdə əksində müəyyən mənada bir məhdudiyyət olmalıdır. Uşağa hər yeməyi vermək olmaz. Hər geyim uşaq üçün geyinilə bilməz. Düzdürmü? Amma biz mənəvi baxımdan uşaqların o rahatlığını, mənəvi baxımdan azadlığını bəzən görə bilmirik. Görə bilmirik ki, bu uşaq mənəvi baxımdan nə istəyir? Bunu narahat eləyən nədir? Biz, məsələn, evə kefsiz gələn uşağın nəyə görə kefsiz gəldiyini düşünmürük. Biz onu yedirib içirdik, get dərslərinlə məşğul ol deyib, başını belə deyim, dərsə yönəldirik. Amma o uşaq hansı haldadır? Bəlkə də o böyük bir psixoloji travmadan gəlir. Bəzən intihar hadisələrindən şəxsən şahid olduğum nümunələr var. Valideynin sadəcə bir danlağı ilə intihar edən uşaqlar olub. Məsələ o danlaq deyil, o danlaq son nöqtə idi. Rövşən müəllim bir kitabında daşı parçalayan damla nümunəsi verir və son damla daşı parçalamır. Daşı parçalayan sonuncu damla deyil. O yığılır, yığılır, yığılır və son damla sanki onu partlayışa gətirib çıxarır. Səbəblər hazırlayır və bəhanə o son nəticəni arz olunmayan üzrə. Bədbəxt bir nəticəni gətirib çıxarır. Ona görə bəzən mən düşünürəm ki, bugün insanın o siz dediyiniz kimi zədələnməsinin kökündə laqeydlik də dayanır. Valideynin övlada, övladın valideynə, insanlara laqeydlik. Bugün iş yerində olsun, ictimaiyyətdə olsun, biz nə qədər bir-birimizə qarşı həssasıq. Biz nə qədər həmhalıq, biz bugün iş yoldaşımızın əhvalı olmayanda nə qədər onun halı ilə yana bilirik.
bugün nə qədər biz öz övladımızın, yaxud da bir övlad kimi valideynimizin halından anlaya bilirik. Biraz bu nöqtələrə toxunduğumuz, bu sarı simlərə baxdığımız zaman çarəni tapa bilərik. Biz qrup psixoloji terminlərlə, yaxud da qrup psixoloji yanaşmalarla, yaxud da belə egoistik yanaşmalar olur. Valideynlər bəzən deyir ki, biz onun üçün hər şey eləmişdik. Məsələ hər şey deyil. Sənin hər şey dediyin anlayış, hansı anlayışdır? Hər şey dedikdə nəyə nəzərdə tutursan? Qida hər şey deyil. O təchizat yox, sadəcə daha bir təbəssüm, ilıq bir məhəbbət. Bir baxış bəzən bəli, o uşağı bir sevgi olsaydı, başqa təchizat olmasaydı məsələn, o uşaq daha xoşbəxt ola bilərdi. Və burada insan da belə. Hər halda Ceyhun müəllim, madam da bu söhbəti siz məcranı bu bura gətirdiniz, əslində biz mövzudan mövzuya keçdik, maşallah. İstərdim siz bu biraz da konkretləşəsiniz, çünki bu həqiqətən arzu olmayan hadisələrdə imtahandan uğursuz çıxmaq, imtahanda yaza bilməmək, tamaşaçılarımız baxır, bizə gənclər baxır. Çox istəyərdik ki, onlara bir düzgün bir mesaj ötürə bilək. Heç zaman ali məktəbə qəbul olunmamaq bir faciə deyil. Yəni, heç nə həyatda bütləşdirmək lazım deyil. Əlbəttə. İnsan bəli, ola bilər, heç ali təhsil almasın, amma elə gözəl mütəxəssis olsun. Mən Ceyhun Əliyev ilahiyyatçı ilk dəfədən ali məktəbə qəbul olmamışam, ikinci dəfədən qəbul olmamışam. Buyurun, baxın. Buyurun. Mən elə bundan böyük ibrət ola bilməz. Bə, yəni, öz nümunəmdən deyirəm və bu uğursuzluğu aşmaq mənə elə gəlir ki, əslində çox çətindir. Bir uğursuzluq insanı sındırmamalıdır. Bunun belə daha dərinə gedəndə o sınan adamlarda o yenə də o sevgi potensialı tükənib, onun istə məhəbbət tükənib o insanda. O yığılmış bir neqativ enerjidir ki, birdən-birə partlayır bir uğursuzluqla sanki şara bir iynə batıran kimi. Əslində insan bir uğursuzluq özündə bir çox xeyir bərəkətlər var. İnstitut yox, dünyanın heç bütün universitetləri də, bütün akademiyaları da, dünyanın bütün nə bilim hər şeyini də bir araya gətirsəz bütün nemətlərini bir insan həyatının qiyməti eləməz. Ona görə həyata qıymaq lazım deyil. Amma yenə də yekunlaşaq, qısaca konkret biz güclü informasiya ilə beynimizi yuyulmamağı, daha çox müvazinətimizi qoruyub saxlamaq üçün nələrdən istifadə etməliyik, nə etməliyik? Gənclərimizə mesaj olaraq, son olaraq Rövşən müəllim, buyurun, söz sizdə. Mənəvi dəyərlərə daha çox bağlanmaq lazımdır. Əgər insan mənəvi dəyərlərə bağlansa, o mənəvi dəyərlərin prizmasından bu informasiya axınında öz seçimini edəcək. Ceyhun müəllim, bəs sizincə? Mən də Rövşən müəllimin fikrinə həm fikirəm, bilirsinizmi? Mənəvi dəyərlər, insani keyfiyyətlər və biraz da o ruhun qidası. Ruhumuzu qidalandırmağı unutmamalıyıq. Mübarək Ramazan ayı fürsətdir. Önümüzdə və gözəl bütün dəyərləri, o cümlədən Quran oxumaqla da bunu indi yəqin ki, irəli başqa verilişlərdə söhbət eləyəcək Rövşən müəllim, Ceyhun müəllim sizinlə. Quran oxumaqla da, ibadətlə də, dualarla da biz ilahi dərgahdan o nuru almalıyıq, ruhumuzu təchiz etməliyik, sağaltmalıyıq və təbii ki də onun bəslənməyinə diqqət etməliyik ki, hər cür ziyanlı qidalar ona yol tapmasın və biz öz milli mənəvi kimliyimizi qoruyub saxlamalıyıq. Din də burada çox güclü bir immunitetdir. Yəqin ki, başqa bir verilişdə buna həsr eləyirik. Verilişimiz sona çatdı, vaxtımız sona çatdı və efir fürsətimiz tükəndi, amma həyatımızdakı ilahi ziyafət hələ davam edir. Ümidvaram ki, hamılıqla tamaşaçılarımız da bəhrələnəcək və bugünkü həm söhbətlərimiz yazıcı, psixoloq, ilahiyyatçı Rövşən Abdullaoğlu və eyni zamanda ilahiyyatçı Ceyhun Əliyev idi. Sizə də çox təşəkkür edirəm. Sabah yenə eyni məkanda, eyni zamanda görüşmək ümidi ilə hamımız Allaha əmanət olaq.